Adətən avtobus seçim edərkən orada Wi-Fi olmasına diqqət edirik. Bəzən avtobusun üzərində Wi-Fi işarəsi olmasına baxmayaraq, əyləşdikdən sonra məlum olur ki, bu işarədən başqa bir şey deyilmiş. Bu da sərnişinləri məyus edir. Artıq internet dövrü olmasına nəzərə alsaq, avtobus sərnişinlərini hazırda daha çox maraqlandıran nəqliyyat vasitəsində Wi-Fi-nin olub-olmamasıdır. Çünki mənzil başına çatana qədər bir neçə saat vaxt sərf olunur ki, kimin zamanını daha yaxşı, səmərəli keçirmək, kimi də dünyada baş verən hadisələrdən bir xəbər qalmaq istəmir. Elə buna görədir ki, sırf avtobus seçərkən Wi-Fi ilə maraqlanan kifayət qədər sərnişinlər var. Uzaq yol olanda istərsəməz insandır da, indi başı qarşı nə nəsə məşğul olur, çeyir çatanda da çoxmasına rahatçılıq olmur, yolda hər yə bir cür təsir eləyir. Wi-Fi problemi bizdə ikinci, üçüncüdür. Amma əlbəttə ki, müasir cəmiyyəti yaşayırıqsa, onlar da olmalıdır. Bir də məlumat yaratmaq istəyir, əlaqə yaratmaq istəyir. İnsan müasir dövrdə, texnologiya dövrünü yaşayırıq. Yəni, Wi-Fi-nin əlbəttə ki, böyük əhəmiyyəti var. Biz nəqliyyatda sərf elədiyimiz saat yarımı, bir saatı, 15 dəqiqədən bəli müəyyən internet resurslarına girərik, istifadə eləyərik və öz işimizə onu tətbiq eləyərik. Bəlkə telefonunda kontur yoxdur, internetdən istifadə eləyə bilərsən, hər hansı bir, məsələn, bir işi həll eləyə bilərsən. Ancaq bölgələrdə Wi-Fi sistemi olan çox az sayda avtobus var. Elə avtovağzalda da Wi-Fi olan tək avtobusa rast gəldik. Bu Wi-Fi-dan da bütün sərnişinlər istifadə edə bilmir. Hamısında elədir da, yücüyac var, amma ki, yoxdur. Məsələn, Bakı avtobusunda, Şəki-Bakı avtobusunda Wi-Fi var dedilər, ancaq yox idi. Ümumiyyətlə işləmədi. Olub, o qədər. Xüsusən də Bakıya gedən avtobuslarda. Hamısı girənməsə də, biraz girə bilir. Niyə görə? Bitdən olmur da, 45 nəfər olanda, 43 nəfər olanda girəm. Avtovağzaldan bildirdilər ki, Wi-Fi əvvəllər demək olar ki, bütün iri tutumlu sərnişin avtobuslarında olub. Ancaq sərf etmədiyi üçün sistem avtobuslardan yığışdırılıb. İşarələr qalsa da Wi-Fi yoxdur. Vaxtı ilə var idi, sərf eləmədi deyə hamısını nəq bilədilər. Yəni, maddi cəhətdən var. Aylıqdır, sərnişinlər girilə pullu nəsə, videolar, zat belə köçürürlər. O da cəhət çox pul yazırdı, 90 maat, 100 maat. O da sərf eləmir sürücülər. Təbii ki, bu həmin avtobuslara da münasibəti dəyişir. Necə deyərlər, bir dəfə həmin avtobusa minən, bir də minmir. Özlərini aldadılmış hiss edən sərnişinlərin haqlı narazılığına səbəb olur. Əslində, müştərinin aldadılması kimi hallar üçün qanunvericilikdə müəyyən inzibati cərimələr nəzərdə tutulur. Ancaq avtobuslar üçün hələlik bu cərimələr tətbiq olunmur. Çünki uzun müddətdir ki, avtobuslarda nə Wi-Fi işarəsi silinir, nə də sərnişinlərin istifadəsi üçün bərpa edilir. Belə məlumatların verilməsinə görə İnzibati Xətalar Məcəlləsində nəzərdə tutulmuş maddədə fiziki şəxslər 100 manatdan 150 manata qədər, amma vəzifəli şəxslər 1500 manatdan 2000 manata qədər, hüquqi şəxslər isə 2000 manatdan 3000 manata qədər cərməsi nəzərdə tutulub. Təbii ki, bugünkü gün üçün dayanacaqlara belə Wi-Fi-ların quraşdırıldığı bir zamanda avtobusların sırf maddiyyata görə bu sistemdən uzaq qalması təəssüf edicidir.